Müdafiye Nazirliği son günler Ermənistan Prezidenti Sarkisyanın Azərbaycanın ünvanladığı gecikmiş bəyanatlarına da növbəti dəfə cavab verib. Azərbaycan ordusu ermənilərə zərbə indirməyə qadirdir. Nazirlik ölən erməni gürovun Azərbaycanda niyə bastırılmasına da aydınlıq gətirib. Şehitlerimizin qanı yerdə qalmayıb, bundan sonra da əvəzi düşməndən birə 10 qat alınacaq. Bu bəyanatla Müdafiə Nazirinin müavini Kərim Vəliyev şəhid ailələri silahlı qüvvələrin şəxsi heyəti qarşısında çıxış eləyib. Əmin olun ki, silahlı qüvvələrimiz Ali Başkomandanın rəhbərliyi altında düşmən üzərində tam qərarə çalmağa hazırdır və ona qadirdir. Ermənistan Prezidenti Serj Sarkisyanın təhdid xarakterli bəyanatlarına cavab olarak deyildi ki, reallıqda Azərbaycan ordusu düşməndən qat-qat güclüdür və istənilən zaman sarsıdıcı zərbə indirməyə hazırdır. Sadəcə Sarkisyan problemlər içində olan xalqının fikrini yayındırmaq üçün bu tip bəyanatlar səsləndirir. Müdafiə Naziri nümayəndəsi Abdullah Qurbani isə bildirib ki, Ermənistan ürək tutmasından ölən girovuna sahib çıxmadığından, meydin qaytarılması üçün təşəbbüs göstərmədiyindən Karim Petrosyanı dəfn etməli olublar. Azərbaycan isə kərbəcərli girovları geri qaytarmaq üçün bütün imkanlarından istifadə edəcək. Hər bir vətəndaşına sahib çıxacaq. Bugün şəhid ailələri də unudulmayıb. Prezidentin sərəncamı ilə xidməti döyüş tapşırığını yerinə yetirən 4 şəhidimiz ölümündən sonra medalla təltif olunub. Şəhidlər Fikrət Məmmədov, İlqar Verdiyev, Elnur Cəfərov və Ceyhun Orcəliyev igidliyə və hərbi xidmətə fərqlənməyə görə medallara layiq görülüb. Medallar şəhidlərin ailə üzvlərinə təqdim olunub. Mərasimdə çıxış edən şəhid ailələri doğmalarının vətən yolunda şəhid olduğunu, Qarabağ uğrunda döyüşlərdə şəhid olması ilə fəxr etdiklərini vurğulayıblar.